Ramzan Kadırov yenə bir qərar verdi və verdiyi qərarla da gündəmə gəldi. Deməli adam nə edib? Valid Əlidov adlı bir şəxsi bədən tərbiyəsi və idman naziri təyin edib. Deyəcəksiniz ki, kimdir bu Valid Əlidov? Təxmin eləyin. Kadırovun uşaqlarının məşqçisi. Bu qədər sadə. Yəni adam daha əvvəl 3 ay Çeçenistan rəhbəri katibliyinin rəhbəri vəzifəsində çalışıb, yəni belə bir vəzifəyə də təyin edibmiş onu, ardınca isə idman sahəsində zəngin təcrübəyə malikdir deyərək həmin bu şəxsi Valid Edilov'u məhz Ramzan Kadırov bədən tərbiyəsi və idman naziri kimi təyin edir.